Bunları illərdir edirsiniz. Amma çox güman ki, səhv edirsiniz. Demək olar ki, hər kəsin etdiyi 13 gündəlik səhv. Liftdə hər iki düyməyə deyil, yalnız geriləcək istiqamətin düyməsinə basılır. Metroya və ya tramvaya minərkən düşənlərə yol verilir. Eskalatorda sağda dayanılır, sol tərəf işğal edilmir. Çox zolaqlı yollarda ən sol zolaq sürətlənmə lentidir. Yavaş sürərək yolu tutmaq olmaz. Bu tip nazik uzun şəkər paketləri ucundan yox, ortadan bölünərək açılır. Neçə düyməli olur olsun, pəncəyin yalnız bir düyməsi bağlanır. Oturan zaman isə açılır. Antibiotiklər həkim nəzarətində istifadə edilməlidir. Virütik narahatlıqlarda heç bir işə yaramır. Bananın uzun tərəfindən deyil, bu tərəfindən soyulması daha asandır. Adətən hava limanlarında yerləşən bu yeriyən zolaqlar tələsən insanlar üçündür. Orada dayanmaq olmaz. Təyyarəyə çatmaq istəyən insanlara mane ola bilərsiniz. Diş pastası miqdarını reklamlardakı kimi şişirtməyə ehtiyac yoxdur. Noxud böyüklüyündə pasta dişlərinizi təmizləməyə kifayətdir. Çoxu qulaqçıq modelləri üstdən bərkidilmək üçün nəzərdə tutulmuşdur. Post it dikinə deyil, üfüqi qoparılmalıdır. Beləliklə, qıvrılmır və yapışqanı daha möhkəm olur. Bu meymun da görməmişə mənasına gəlir. Yəni, utanıldığı zaman da istifadəsi düzgün deyil.